Salam əziz dostlar, xoş gördük sizləri gözəl bir gündə. Mas hazırda Əlağı Vahid küçəsindən 500-600 metr məsafədə köhnə bələdənin yolu deyilən bir ərazidə bu 2 mərtəbəli 3 otaqlı kupçalı belə bir maşınlıq həyəti olan sizə ev çəkib təqdim edəcəm. Sona qədər izləyin, bütün məlumatları videonun daxilində qeyd edəcəm. Bu gördüyünüz kimi burada podvalı, Aristonu, kombi aparatının yeri, bura 2-ci mərtəbəyə qalxan pilləkənlər, sağ tərəfdə isə bu belə bir mətbəx studiya kimi təmir olunub. Qaz, su, işıq və bütün kommunalların hər biri qaydasındadır. Kanalizasiya mərkəzi kanalizasiya sistemidir. Burada pilləkənin altında kladovka kimi bu belə bir yer düzəldiblər. Sənədlər tam qaydasındadır, kupça çıxarışdır. Yerləşmə yeri çox əla bir yerdə yerləşir. Məktəbə, dayanacağa, marketə hər bir yerə yaxındır. Yəni mən deyərdim ki, masazırda çox yəni təşkil sərgəli küçələr varsa, bu evdə həmən sərgəli küçədə yerləşir. Sanitar qovşaqda tam təchizat olunub, işlək vəziyyətdədir. Bura evimizin birinci mərtəbədə olan daha bir yataq otaqlarından biri. Gördüyünüz kimi üst otaqda apşifkalar da işlənib. Yer laminatdır. Bu ikinci mərtəbəyə qalxan pilləkəndir. Gördüyünüz kimi ikinci mərtəbədə bir yataq otağı. Üzürlü sayın, bu yataq otağı lampiskası xarab olub, belə göstərmək lazım, amma genişdir. Təmirlidir. Geniş bir yataq otağıdır. Gecə olduğundan qaranlıq düşür. Burada isə daha bir otaq. Bu otağı isə bax gördüyünüz bax bu ərazidən bax buradan kəsiblə İstəsəniz bağlı bir otaq kimi istifadə edə bilərsiniz. Sadəcə ev sahibi öz zövqü üçün bu otağı açıq saxlayıb. Yəni siz istəsəniz gələcəkdə onun rahatçılıqla aranı kəsiblə qapı qoyubla həmin otağı da pəncərə düşür. Otaq kimi bağlı otaq kimi istifadə edə bilərsiniz. Sənəd kupça 36.500 manat qiyməti. Ev bundan ibarətdir. Sağ olun, salamat qalın.